Sabah havanın temperaturu aşağı düşəcək, külək əsəcək. Bunu açıqlamasında Hidrometaraloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi ara-bir güclənəcək. Havanın temperaturu gecə 22-27 dərəcə isti, gündüz 29-34 dərəcə istil olacaq. Azərbaycanın rayonlarında əsasən şimal və qərb rayonlarından başlayaraq bəzi yerlərdə fasilələrlə yağış yağacağı gözlənilir. Ayrı ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 32-37 dərəcə isti. Dağlarda gecə 11-16 dərəcə isti, gündüz 22-27 dərəcə isti olacaq.